Salam hörmətli izləyicilər. Bir dini kitabda oxudum ki, insanda olan 5 əlamət var ki, o qeybə məxsusdur. Onlardan biri də nəfsdir. Elə bu adla da bir şeirimi sizə təqdim edirəm. Demə insan nəfsinin şahı imiş vəzifə. Var dövlət hərsinin ahı imiş vəzifə. Həyası qara daşla illərdir ki sürtülüb, möhtəbər bir üsulla bu məqama dürtülüb. Elə belə iş deyil, bəllidir bu gərdişəm. Burada hər şey əzəldən hesablanıb vərdişəm. Oğrusansa yaxın gəl, qənim kəsil doğruya. Kimsə səni əmin ol, çəkə bilməz sorğuyam. Bu kreslo, bu möhür, möhkəm saxla əmanət. Tək bir şey sorğulanır, o da yalnız xəyanət. Elə bilmə yerinə başqa biri tapılmaz. Ağlı olan bu hissə, inan mənə, qapılmaz. Diqqətinizə görə minnətdaram.